Hoş gördük hürmetli tamaşaçılarımız. Salamlayıram her birinizi. Yine Doğma kanalımızın efirində canlı efirimiz başladı. 2 saat ərzində söhbətləşəcəyik, danışacağıq, güləcəyik. Tam 2 saat. Çünki 2 saat ərzində bugün yuxusuzluqdan əziyyət çəkən insanlarımıza buradan səslənirəm ki, əgər doğrudan da yuxu pozğunluğunuz varsa, mütləq bizimlə əlaqə saxlayın. Biz bugünləri Milan Hospitaldan Məhnurə xanımı dəvət etmişik. Kimdə yuxu pozğunluğu, panik atak, nevroz, depressiya, bu tip deməli xəstəliklər varsa, biz o insanlarımıza bugün buradan səslənib çox faydalı məsləhətlər verəcəyik. Mən sponsorlarımıza təşəkkür bildirmək istəyirəm. Əziz tamaşaçılarımız, Milan VIP Hospitalın baş sponsorluğu, Silik Plaster maya aboylarının xüsusi sponsorluğu və Mirvari xalça yuma şirkətinin, Mirinos xalça dünyasının, Agromal Özbəyistan məhsullarının, Patron Günəbaxan tumlarının, Çin təbabəti klinikasının, Doktor Seyfəddin klinikasının, Globus xaricdə təhsil mərkəzinin sponsorluqları ilə bizi canlı-canlı neynirsiniz, izləyirsiniz. Bu arada Mahir, səni təbrik edirəm. Yenidən ata olmuşsan, operatorumuz Mahir. Mahir, niyə xəbər verməmişsən doğrudan mənə? Boş söhbət deyil. İkinci dəfə ata olmuşsan. Hər il ata olursan da sən. Təbrik edirəm səni. Bu dəfə nəyin olub? Oğlun, qızın? Allah xeyirli övladlardan eləsin. Day, bəsindir. Bir oğlum var, bir qızım var. Operatorumuz Mahiri ürəkdən təbrik edirəm. Deyir, biri nəsdi, ikisi bəsdi, üçü atıya, anıya faydadır, dördü çoxdur. Amma indi elə iki uşaq bəsdir. Allah bütün olmayanlara da qismət eləsin. Doğrudan da belə bir probleminiz varsa, Milano Hospitalda həkimlərimiz, həm androloqlarımız, həm ginekoloqlarımız hər birinizin müayinə və müalicəsində əvəzsiz xidmət göstərirlər. Zəng vura bilərsiniz, sonsuzluqdan əziyyət çəkənlər. Hə, bu arada Mirvari Xalça Yuma Şirkəti, hörmətli tamaşaçılarımız, havalar ki, belə istiləşib, indi çox adam tətildə olub, istirahətdə olub, evinin xalça palazlarını yuduzdura bilməyiblər, pərdələrini yuduzdura bilməyiblər, ondan sonra divan kreslolarını yuduzdura bilməyiblər, stollarını yuduzdura bilməyiblər. Bizim Mirvari Xalı Xalça Yuma Şirkəti evin içində gəlirlər, divan kreslonu, stol stulları yuyurlar, təmizləyirlər. Bundan əlavə də xalçaların kvadratını 2 manata yuyurlar. Təsəvvür edirsiniz, bir maşın xalça verirsən, gəlir 20-30 manat pul eləyir. 3 günə də təhvil təslim eləyirlər. Bu sadəcə Mirvari xalçadadır. Evdən götürürlər, evə də təhvil verirlər. 3 gün ərzində xalçaları açanda xalçanın iyisindən, qoxusundan adam bihuş olur. Parfüm, ona vurulan parfümlər var, ha. Bir ay evdən getmir. Valla bizim studiyamızın xalçası nə gündə idi? O qədər üstündə gələn qonaqlarımız ayağı tökülmüş, nə idi? Ayağı var olmuşlar, ayaqqabı ilə gəzmişlər ki, xalçalarımız batıb bulaşmışdı. Gəldilər, yudular, təmizlədilər. Mirvari xalı, sizdən yox, dəqiqətən. Məhrə xanım, xoş gördük sizi. Necəsiniz? Nə var, nə yox? Xoş gününüz olsun. Salamlayıram bütün tamaşaçıları, hər birinizi salamlayıram. Gözəl istirahətlər arzulayıram, gözəl veriliş arzulayıram. Gözəl istirahət deyərkən özünüz... Baxsınlar, istirahət eləsinlər verilişimizə. İstirahət eləndiniz bu illər, yoxsa yox? Mənim kimi sizdə ancaq işlədiniz. Arada. Arada. Bir arada qaçamaqlar olub da. 3 gün, 2 gün. Bəli, bəli. Ay, sabah işə getməliyəm. Ay, sabahları çəkmişim var. Mən də o gün dolmuşam. Mən həqiqətən bu mövsümdə bilmirəm nə məsələdir. Yenə bir-iki işlər gördüm. Qəşən şeirlər yazdırmışam. Bugün birini söyləyəcəm sizə. Bir klip çəkdirmişik. Birini sabah çəkdiririk. Birində növbəti üzümüzə gələn həftələrdə çəkəcəyik. Çalışıram ki, hər mövsüm 3 klip sizə təqdim edim. Yeni evə daşınırıq, yeni studiya köçürük, Allah qoysa gələn həftədən. Ona görə, bax, baş qarışıqdır, heç istirahat edə bilmədim. Mərhəm, bu yuxusuzluqla bağlı bugün istəyirəm daha çox danışarsınız. Dünən də qonşu kanallarımızın birində olmuşsunuz. Gördüm, insanlarımızın reaksiyası daha çoxdur. Ona görə yuxusuzluqla bağlı çox şikayətlər var. Yata bilmirlər insanlar. Yatırlar, sanki deyir, elə bir yuxumuzu almamışıq. Yuxudan dururlar, belə əzgin, süzgün, yorğun.
Bundan əlavə də adam da var deyir saat 3-ə 4-ə qədər yerimin içində vırnıxıram, yuxum gəlmir ki, gəlmir. Adamın da yuxusu gəlməyəndə səhər tez ümumiyyətən heç nəyə həvəsi olmur, yorğun olur, baş ağrıları olur, sümük ağrıları olur. Niyə yata bilmirik? Bəli. Çox düzgün vurğuladınız ki, bəli biz dəfələrlə danışırıq yuxusuzluqla bağlı. Çox pasiyentlər ildən ilə də bu, bilmirəm, həyat tərzindəndir, yaxud da ki, yediklərimizdir, içdiklərimizdir, keçirilən streslərdir, şuuraltı toplanandan bizim həyatımız boyu problemlərimizdir ki, bizi qoymur yatmağa. Əlbəttə, bəli, ona görə də yuxusuzluqla belə deyək, əziyyət çəkən insanların, yuxusuzluq şikayəti ilə müraciət edən insanların sayı çoxalıbdır. Ümumiyyətlə, yuxu insan orqanizmi üçün çox vacib bir zamandır ki, bu zaman ərzində biz, belə deyək, çox beyində ciddi neurokimyəvi, bioloji reaksiyalar gedir ki və bu bunların nəticəsində də bizim orqanizmimiz dincəlir, elə maddələr əmələ gəlir ki və bu maddələrin olması bizim sinir sistemimiz üçün, belə deyək, həyat tərzimiz üçün, normal həyatımızı keçirməyimiz üçün bizə vacibdir. Əlbəttə ki də düzgün, normal yuxu yatmamız üçün bizə vacibdir. Yuxu ümumiyyətlə iki fazada olur, belə bir deyək, gecə boyunca, bir gecə ərzində bu fazalar bir neçə də REM fazası və non-REM fazası və bu gecə boyunca bir neçə dəfə təkrarlanır, bir-birini əvəz edir və belə deyək, yuxu normal olur. Əgər bir insan səhv deyirsə ki, mən səhv yatıram, ətrafdakı səsləri eşidirəm, biraz qapı açıldı, örtüldü, mən hiss edirəm onu, yəni kənardan olan səsləri tez duyuram, ayıq yatıram. Deməli, bu insan dərin yuxuya gedə bilmir. Səhvi REM fazası pozulmuş olur bu insanda. Ancaq, belə deyək, ola bilməz ki, insan heç yatmadan, belə deyək, o normal ayaq üstündə qalsın. Əgər bir insan ayaq üstündə normal gəzirsə, deməli, bu ən azı 4 saat bu yuxu yatıb gün ərzində, yaxud da gecə boyunca. Heç yatmasa, insan normal ayaqda dura bilmir. Yəni, bu belə artıq ispatlanmış bir məlumatdır. Belə deyək, ümumiyyətlə, yuxu nə zaman biz insanlar həkimə müraciət etməlidirlər, yuxu problemindən əlaqədar olaraq. Belə deyək, əgər bir insan həftədə ən az 3 dəfə yuxusuzluqdan əziyyət çəkirsə və bu müddət 3 ay ərzində təkrarlanırsa, deməli, artıq həkimə müraciət etmək lazımdır. Belə deyək, həkimə müraciət edəndə də çox insanlar, belə deyək, həkimdən tələb edirlər ki, məsələn, dərman yazsın, yaxud yuxu gətirici doktor, yata bilmirəm, mənə bir bitki tərkibli nəsə yaz, mən yuxuya gedim. Bunlar düzgün bir anlayış deyil. Ümumiyyətlə, yuxu pozulmasından şikayət edirsə bir insan, ilk növbədə onun anamnez toplamaq lazımdır. Yuxu nədən pozulubdur? Yuxunun gigiyenasına mı düzgün riayət eləmirik biz? Məsələn, vaxtında yatıb durmuruqmu, eyni vaxtda... Vaxtında deyərkən, Məhrə xanım, saat neçədə yatmalıyıq? Belə deyək, eyni vaxtda yatıb eyni vaxtda durmaq lazımdır. Yəni çalışmaq, çalışasan belə, yəni onu normallaşdırmaq, yəqin ki biz nəyəsə düzgün riayət etməmişik. Məsələn, hər hansı bir səbəbdən yuxumuzun vaxtını gecikdirmişik, yaxud yuxumuz gələndə yatmamışıq, qoy bu işimi görüm, sonra yataram. Lap gənclik illərindən, tələbəlik vaxtından belə dərsimi oxuyum, yetişdirim, bu imtahan. Nə vaxt insan yuxu gəlirsə, o zaman yatmalıdır. Yəni ən rahat yuxu odur. Məsələn, əgər insan yuxu yatağa uzanıb 20 dəqiqə ərzində, yarım saat ərzində yuxuya gedə bilmirsə, artıq ehtiyac yoxdur sən davam eləyəsən yataqda uzanmağı. Bu zaman uzanmağa davam etdikcə bu halda təşviş, həyəcan əmələ gəlir ki, mən görəsən yata biləcəmi, sağa çevrilirsən, sola çevrilirsən və deyir, mən gecə saat 3-ə 4-ə yuxuya zorla getmişəm. Gecə saat 3-ə 4-ə yatan adam da səhər tezdən yuxudan dura bilir ki, məcburdur ki, gün orta saatı 12-də
bir də yuxudan dursun, onda da... O da əzgin durur, əzgin durur, yorğun durur, baş ağrılarından durur. Yəni artıq yuxudan qalxdıqdan sonra öz daimi işini görə bilmir, halı olmur. Yəni müəyyən müddət bu təkrarlandıqca, davam etdikcə artıq görürsünüz ki, təzik başlayır qalxmağa, yaxud da aşağı düşməyə, mədə bağırsaq problemləri əmələ gəlir, deyir doktor, elə yediyim ilə bir həzm olunmur, köp olur məndə, narahatçılıq hiss eləyirəm, mədəmdə ağrılar hiss eləyirəm, yaxud da ki, belə ümumi bədəndə elə bilirəm ki, sümük ağrıları olur, halsız oluram, başım ağrıyır. Yəni, çox maraq dairəsi azalır insanın və buna deyirlər, məsələn, yuxusuzluğun gündüz əlamətləri. Yəni, əgər gecə yata bilmirsə, insan gün ərzində belə deyək, bu əlamətlərdən hansınısa bir neçəsini bir yerdə hiss eləyirsə, deməli, artıq bu yuxusuzluq problemindən əziyyət çəkir. Bu da aid bunlara nə aiddir? Məsələn, maraq dairəsinin azalması, belə toplum insanlar arasında çıxmaq istəmir, ümitsiz olur, artıq əvvəlki kimi işinə maraq göstərə bilmir, həyəcanlar əmələ gəlir, təşviş əmələ gəlir, baş ağrıları əmələ gəlir, yuxu pozulmasının gündüz əlamətlərinə deyirik bu. Məsələn, bir insan gündüz gecəni normal yata bilmirsə, gündüz duranda artıq bu plan qurmaq qura bilmir, işini planlaşdıra bilmir, bir nəsə qarşısına məqsəd qoyur ki, tutalım mən səhər duranda bu işləri görəcəm, heç birini edə bilmir, yaddaşında problemlər əmələ gəlir, diqqət əksikliyi əmələ gəlir və əlbəttə ki, bu problemlər də uzun müddət davam etdikcə artıq xəstəlik halına gəlib çıxır. Olur ki, insan belə deyək, yuxusuzluq hər hansı bir xəstəliyin əlaməti kimi özünü göstərir, yaxud da ki, sərbəst bir xəstəlik kimi halında özünü göstərir. Yəni, uzun müddət davam edəndə, məsələn, ola bilər ki, yoxlamaq lazımdır yuxusuzluqla müraciət edən pasientləri müayinələrdən keçirmək lazımdır. Ola bilər hər hansı bir vitamin əksikliyindən bu hallar baş verir. Samir, hal-hazırda reklamların vaxtıdır. Reklamlarımızın vaxtıdır. Tamam, artıq reklamlarımızın vaxtıdır. Amma belə deyək də, hörmətli tamaşaçılarımız, reklamlarımızın vaxtıdırsa, biz reklamlara ayrılacağıq, amma reklamlara ayrılmadan öncə bir şeyi vurgulamaq istəyirəm ki, hal-hazırda hörmətli tamaşaçılarımız bizə baxırsınız, Milan VIP Hospitalın baş sponsorluğu Silk Plaster, maya aboylarının xüsusi sponsorluğu. Mirnos Xalça Dünyasının, Mirvari Xalça Yuma Şirkətinin, Agromal Özbəkistan Mallarının, Patron Günəbaxan Tumlarının, Çin Təbabəti Klinikasının, Globus Xaricdə Təhsil Şirkətinin və Doktor Seyfəddin Klinikasının sponsorluqları ilə. Silk Plaster'da indirimlər başlayıbdır, yay indirimləri, əziz tamaşaçılarımız, Lükbatanda, Abşeron Ticaret Mərkəzində onların mağazası var. Nömrəni görürsünüz, əlaqə saxlayın, indirimlərdən faydalanın. Artıq kreditlə də siz bu maya aboylardan alıb istifadə eləyə bilərsiniz. Kley də özündəndir, suya qarışdırırsan, bax bu şəkildə vurursan divara, necə ki biz studiyamızda istifadə eləmişik. Siz də alın, istifadə edin, kimin evində nəm varsa, rütubət varsa, bir mənalı şəkildə Silk Plaster alıb istifadə eləsinlər. Biz reklamlara ayrılaq. Davam edirik, hörmətli tamaşaçılarımız, reklamlarımız bitdi. Kim yuxusuzluqdan əziyyət çəkir? Kim depresiya, stres yaşayır? Yuxusuzluqdan danışacağım, Məhnura xanım. Bir məqama istəyirəm, aydınlıq gətirəsiniz. Bugün 17-18 yaşlı gənclərimizdə, bəlkə də biraz artıq, haradasa 20-22 yaşında gənclərimizdə belə bir problem var. Özlərinə qapanırlar. Özlərinə qapanırlar, çoxsu pis vərdişlərə qoşulur, narkomaniya meyilli olurlar, alkoqalizmə meyilli olurlar, qapanırlar özlərinə və tez də təsirə düşürlər. Və bugün elə Bakımızın özündə, rayonlarımızın özündə nə qədər gözəl ailələr var ki, baxırsan, ata zəhmətkeş, ana zəhmətkeş, ailədə heç baxırsan ki, ata siqaretdən istifadə eləməyib, amma övladı psixoloji olaraq yönəlib hansısa pis vərdişi olan insanlara.
şuuraltı ile bir onlara daha çok test təsir edirlər. Onları necə rehabilitasiya edirsiniz? Necə müalicə edirsiniz? Bəli. Bizdə belə deyək, sırf hansısa maddə baxımları deyil, yəni belə onların üçün xüsusi belə deyək, yerlər var, yəni narkoloq nəzarətində, yəni belə lakin belə çətin uşaqlar olur ki, onlar bizə müraciət edirlər. Ailədə, yəni siz qeyd elədiyiniz kimi özünə qapanması olan, tipləri olan, nevrotik mənşə, yəni valideyni eşitmək istəmirlər. Belə uşaqlar olur ki, bizdə valideynə cavab qaytarırlar, valideynlə dalaşırlar. O gün bir xanım yaxınlaşıb mənə ki, qızımın 16 yaşı var, yoxsa 14 yaşı var, deyir mənə, deyir ki, anası üçün deyir. Durub deyir, səni burada saçlayaram, nə bilim, neyinəyərəm. Valla gülməli deyil, həqiqətən ağlamalıdır. 14-16 yaşında bir qız anasına deyir ki, durub səni deyir, saçlayaram, şapalaqlayaram, övladın anıya bu cür münasibəti. Eşitmək istəmirlər. Bəli, ətrafdakıların, kənardakıların sözü onlara daha belə deyək də, onu daha asan qəbul edirlər, onu daha çox eşidirlər, nəinki valideynlərini. Bizə belə uşaqlar çox müraciət edirlər. Məsələn, birində mən onların belə deyək, anamnezindən qısa demək istəyərdim ki, biri oğlan 16 yaşında oğlan idi, doktor, mən 6 yaşından məni döyüblər. Mən çox belə deyə, valideyni də deyir ki, bu uşaq çox belə dalaşqan idi, gedirdi, tez-tez dalaşırdı, valideynlər şikayət edirdilər, anası da döyürdü. Belə uşağın yaddaşını evdəkilər döyüblər, bəli, onu uşaq vaxtı döyüblər. Yəni, nənə baba deyir ki, ay, qonşu şikayət elədi, niyə uşaqla tərbiyə vermirsən, hiperaktiv uşaq olub. Yəni, bu uşaqları vaxtında psixologa mı deyim, həkimə mi deyim, bir mütəxəssisə müraciət etmək lazımdır. Döymək lazım deyil belə uşaqları. Yəni hal-hazırda isə uşaq artıq mütiklərlə, yəni həm vokal, həm belə deyək, həm səslərlə müəyyən səslər çıxardır, həm müxtəlif qeyri-iradi hərəkətlər edir. Valideyni heç eşitmək istəmir. Anası deyir ki, doktor, mən evi təmizləyirəm, gəlir ayaqqabılı keçir. Heç belə fikirləşmir ki, anam bu evi yeni təmizləyib. Yəni heç nə mənim paltarımı yuma, mənə yemək vermə, niyə mənə yemək verirsən? Yəni, o qədər agresiv valideyni gedir, bibisi gildə qalır, gedir bibisi ilə yaxşı münasibətdədir, nəinki atası ilə, anası ilə. Yəni, özünlə də danışanda mən heç vaxt bağışlamaram onları, yəni, mən uşaq vaxtı çox döyüblər, onlar məni belə eləyiblər. Yəni, bilirsiniz, vaxtında, 16 yaşında artıq siz görür nə qədər gecikmisiniz. Digər uşaq isə, məsələn, belə deyək, uşaq anadan olub, məsələn, 3 yaşında, 4 yaşında uşaq, ondan bir neçə sonra bacısı olub. Deyir ki, anası özü deyib, boynuna alır ki, deyir ki, doktor, mən özümdə səhv görürəm ki, mən indi qızın 14 yaşı var. Mən obrisilər anadan olanda mən buna diqqəti azayırdım. Deyirdim ki, get pampers gətir, get nə bilim, uşağın nə bilim nəyə gətir, yəni soskasını gətir, nə bilim, yeməyini gətir. Belə çox buyururdum. O da birdən uşaq deyirdi, ay anam, mən artıq yoruldum, ya belə reaksiya verirmiş uşaq. Mən istəmirəm, mən gedirəm harasa, nəsə belə uşaq reaksiya verirmiş. O da görünür, çıxır, qışqırırmış, yəni ona təzik edirmiş ki, o dediklərini eləsin. Belə deyək də, o müddətdən artıq bu həm özündən balaca bacı qardaşına qarşı aqressiya yaranıb uşaqda, həm də ki, valideynlərə qarşı. Heç nə buna demək olmur, bunu götürür oradan, o götürür oradan, oturur oradan, dur demək olmur. Yəni artıq uşaqda belə deyək, xarakter formalaşır elə. Yeniyetməlik dövrüdür, artıq bu uşaqlara çox diqqət eləmək lazımdır. 12-13 yaşından sonra yəni artıq yeniyetməlik dövrü başlayır. Bu dövrdə çox diqqət eləmək lazımdır. Əgər həmin müddətdə o uşağı siz normal mütəxəssisə gətirib, ya nevroloqa, psixoloqa deyim, müəyyən artıq onu yoluna qoymasaq onun xarakterini, artıq o xarakter formalaşır və gələcəkdə daha ciddi problemlərin əmələ gəlməsinə səbəb olur. Elə uşaqlar var, burada nevrozlar, obsesiyalar, kompulsiyalar əmələ gəlir. Elə uşaqlar var, depressiyaya düşürlər, yaxud da başqa yerlərə qurşanırlar. Ona görə bəli, bəli, bəli. Öldürdü, getdi özünü, nə bilim, binadan atdı, filan uşaq hamısı ailədən gəlir, hamısı yəni uşaqlıqdan gəlir, hansısa nöqtədə nəsə problem yaranıbsa, yaxud da ciddi, məsələn, uşaq dərsə gedir, qavraya bilmir, valideyn təzyiq edir ki, sən niyə bu qiymətləri aldın, niyə buna, yəni uşaq vaxtından uşaq, hər uşaq eyni olmur, hər uşağın götürmə qabiliyyəti, hər hansısa bir fənni mənimsəmə
qabiliyyəti eyni olmur. Yəni onu məcbur eləmək ki, vaxtın düzdür, lazımdır uşaqları məsələn hansı istiqamətdə yönəltmək müəyyən yaşda körpəlikdən. Əgər artıq onu istəmirsə, ona çox təzyiq eləmək, başa salmaq lazımdır. Razılığa, yəni indi uşaqları çox belə deyək, təzyiq eləməklə heç nəyə nail olmaq olmur. Ancaq onları başa salmaq, ona belə deyək, çatdırmaq lazımdır ki, bu sənə lazımdır, bu sənə yolun budur, budur. Yəni bunlar izah eləmək lazımdır. Biz uşaqla çox danışmaq istəmirik. Buraxırıq onu öhdəsinə, müəllimin öhdəsinə yaxud da kimin. Əlbəttə ki, özümüz öz uşağımızla daha çox vaxt keçirsək, yəni dayələrin öhdəsinə buraxırlar uşaqları. Yəni mümkün qədər uşaqla çox vaxt keçirtmək, çox uşağa nəyisə özün başa salmaq, valideyn də deməlidir, məktəbdə müəllim də deməlidir, yəni psixoloq da deməlidir. Yəni, hamısı birlikdə belə deyək ki, çox zaman ayırmaq. Bəli. Uşaq pis vərdişlərə qoşulmasın. Bəli. Bir də Məhrə xanım, həddindən artıq uşaqların nazı ilə oynayanda da onlarda da istəyirik. Nə istəyirlər, verirsən, nə istəyirlər, alırsan. Hara istəyirlər gedir. Bəli. Orası da belə. Pul istəyir valideyn verir, paltar istəyir var. Yazıq valideyn neynəsin? Və elə bir başa salmaq lazımdır. Əlbəttə ki. Davranışlarında bir pozğunçuluq olur. Hep bir də baxırsan ki, bu da düz yola getmir. Bu da gedir. Bunu da cəlb eləyirlər o narkomanlar, o içki içənlər, o tüfeyli həyat sürənlər. Bilirlər bunun əlində pulu parası var, cəlb eləyirlər özlərinə. Bax, belə uşaqlar yəni, da var. Çətin, çünki onların beyinlərinin qan vaxtıdır. Deyirlər el arasında ki, filan gəlsin beyninin qan vaxtı var. Düzdür. Bu uşaqlarla, mən bilirəm ki, siz məşğul olursunuz, hansı ki özlərinə qapanırlar, hansı ki valideynlərinə acı, sərt cavab verirlər. Hansı ki məktəbdə, həyətdə baxırsan ki, bu uşaq özündə, sözündə deyil. Bu uşaqlar təxmin nə qədər müalicə götürməlidirlər, Məhrə xanım? Yəni, aparatlarla müalicə edirsiniz? Aparatlarla, bəli, biz aparatlarla müalicə gedir bizdə. Robot testin korreksiyasıdır, TMS terapiyasıdır, foton terapiyasıdır, azonoterapiyadır və s. və s. Yəni, baxır hansı problemlərlə müraciət edib, qısa müddətdə təsir eləyir. Yəni, hətta mən biraz əvvəl qeyd elədiyim o uşaqda, atası dedi ki, doktor gedib anasından oturub söhbət eləyib sizlə burada seansları keçdikdən sonra, siz onunla biraz söhbət elədikdən sonra gedib anasından söhbət eləyib anasından. Yəni, heç anasını yaxına qoymayıb. Yəni, vaxtında müraciət etmək lazımdır ki, əlbəttə ki, yəni, biz ona kömək elə bilək. Artıq o xarakter formalaşandan sonra, artıq belə deyək, nevroloji problemlər dərinləşəndən sonra biz ona müddət lazımdır ki, onu nəzarət altına salaq. Belə deyək, həkimin, məsələn, həkim deyir ki, dərman içmək lazımdır yaxud da müalicəyə gəlmək lazımdır. Deyir ki, mən istəmirəm dərman. Yəni ona əgər bir pasiyent, yəni həkimə gəlirsə, o müalicədən imtina edirsə, deməli bu özünü xəstə hesab eləmir. Bu özünü belə deyək, həkimin tövsiyələrini yerinə yetirmirsə, orada artıq çətinlik yaranır. Yəni ona görə də vaxtında müraciət etmək lazımdır ki, bu dərəcəyə gəlib çatmasın, ağırlaşmasın, depressiv fon ağırlaşmasın, artıq psixotik hallar verməsin. Yəni ki, biz ona kömək edə bilək. Tamam, hörmətli bizi izləyən izləyicilərimiz, doğrudan övladlarınızda bu kimi hallar baş veribsə, utanmadan, çəkinmədən adınızı söyləməyə də bilərsiniz. Birbaşa efirimizə yığıb o şikayətlərinizi Məhnurə xanıma bildirə bilərsiniz. Milan Hospitaldan Leyla xanım, Bənövşə xanım telefonlarınızı qəbul eləyəcək. Burada da bizim prodüserimiz Qurban. Deməli, zəngləri qəbul edib birbaşa efirə qoşacaq. Uşaqlarınızda bu cür aqressiv hərəkətlər varsa, doğrudan da valideynə, ətrafdakı insanlara uyuşmurlarsa, onlara isinmirlərsə, doğrudan aqressiv münasibətdədirlərsə, pis vərdişlərə meyillidirlərsə, siz adınızı söyləməsəniz də olar, birbaşa zəng vurun, Məhrə xanıma suallarınızı verə bilərsiniz. Hətta yatmırlarsa gecə, səhərə qədər telefonda, orada, burada vaxt öldürürlərsə, valideyn nə qədər uşağına desin ki, Samir, studiyamızda telefon zəngi var. Tamam, qəbul edək, çünki şifahi məlumatlarında vaxtıdır. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Salam, mələkim. Kimdən danışırıq? Hə, eşidirəm. Mən də sizi eşidirəm. Buyurun, sualınızı verin. Qurbalıyım, Rəzayev Qurbalı.
Gülbanu Bey buyurun sualınızı verin. Neydi şikayetiniz? Geceler ben yatabilmem. Geceler evet. Yatabilmirsiniz. Ben. Neçe yaşınız var? 70 yaşım var. Neçe müddette yatabilmirsiniz? 5-6 yıldır. Təzik, şəkər, ümumiyyətlə hansısa bir xəstəliyiniz olub? Var, bəli, təzikim də var, şəkərim də var. Təzikiniz də var, şəkəriniz də var. Başqa insult zəd olmamısınız? İnsult da keçirmişəm. İnsult da keçirmişsiniz? Bəli. Tamam. Yata bilmirsiniz. Məhrux xanım, əlavə nəsə sualınız var, verim ona. Çox sağ olun. Təşəkkür edirəm, Gülbal müəllim. İndi Məhrux xanım cavablasın. Bəli, beynin üzvü dəyişikliyi ilə əlaqədar olaraq yaranan, artıq burada üzvü dəyişikliyi yaranıb. Həm yaşla əlaqədar olaraq, həm də həmçinin də deməli, insult keçirdik, beyin damarlarında ciddi problem var. Burada kompleks şəkildə müalicə getməlidir. Həm aparatlarla, həm dərman müalicələri getməlidir ki, müəllim, yuxusu bərpa olsun. Bizdə aparatlar çox gözəl effekt verir. Foton terapiyası, TMS terapiyası. Yəni, müəllim indi insult keçirib deyir, hansı onun insultdan sonra qalıq əlamətləri varmı, yoxmu, nə dərəcədədir beynində belə deyək, vəziyyət, onun nevroloji statusu hansı formadadır. Onu yoxlamaq lazımdır, ona uyğun olaraq da müalicə vermək lazımdır. Bizdə belə xəstələrdə stasionar müalicə qəbul edirlər. Demək, 10 gün ərzində yuxular bərpa olur, yəni problemləri aradan qalxmış olur. Heç olmasa, bir, əgər 5-6 ilin yuxusuzluğudursa, heç olmasa bir 15-20% yəni ilk müalicədə effekt almış təsirini olur. Görəcək. Təsirini görəcək. Bəli, bəli. Ay, nə gözəl. Məhrux xanım, yəni bu cür xəstələrə 100% zəmanət verir ki, o xəstələrimizin yuxuları stabil vəziyyətə gələcək, rahat yatacaqlar. İnsan da yatmayanda bütün xəstəliklər onda baş verir. Normal yatmalısan, normal yatışın olmalıdır. Belə, biz şifahi məlumat blokuna ayrılaq. İzləyicilərimizə buradan çatdırmaq istəyirəm ki, mən də dünən əli gözəl bir şeir lenti aldırmışam. O şeirimizi də deyərəm. Ondan sonra biz yenə də söhbət eləyərik. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitalıdır. Milan VIP Hospitalı Bakıda Nəriman Nərimanov rayonu Əhməd Rəcəbli 1-21-də yerləşir. Bu arada hörmətli tamaşaçılarımız, Milan VIP Hospitalıda icbari sığorta ilə bütün əməliyyatlarınız pulsuzdur. Əgər ki, evinizin divarlarında, ola bilər ofislərdə, restoranlarda, idarələrdə, müəssisələrdə, divarlarda nəm rütubət var. Bu nəmişlik rütubəti sadəcə silk plaster maya aboyları ilə aradan qaldıra bilərsiniz. Bir paket 4 kvadrat yarım divara tamamən bəsdir. Merinos Xalça Dünyası Sədərək Ticarət Mərkəzində yerləşir. Bilirsiniz ki, ən böyük xalça palaz satılan bir fabrika satış bazasıdır. Hal-hazırda xalçaları dəyər dəyməzinə satırlar və bu kampaniyadan yararlanmaq üçün sadəcə Merinos xalça dünyasına başvurmalısınız. Özbəkistandan tərkibi 100% pambıq olan pal-paltarlar, dəsmallar, çoraplar, bundan əlavə gigiyenik təmizlik vasitələri də satışdadır. Və burada satılan bütün pal-paltarlar kiloyla, sonda tərəziyə qoyularaq sizə təqdim olunur. Patron Günəbaxan Tumlar da proqramımızın sponsorudur. Azərbaycanımızın Tərtər bölgəsində yetişdirilən patron məhsulları ölkənin bütün supermarketlərində var. Alın, dadın. Çin təbabətindən danışmaq istəyirəm sizə. Bilirsiniz ki, Çindən gəlmiş həkimlər sizin sağlığınızın keşiyində dayanırlar. Ölkəmizdə həm paytaxt Bakıda, həm Gəncə şəhərində, həm də Lənkəran şəhərində fəaliyyət göstərir Çin təbabət klinikası. Əgər Azərbaycanda ali məktəbə sənəd verib uğursuz nəticə əldə eləmişsinizsə, siz illik təhsil haqqı 400 manatdan başlayan qiymətlərlə Türkiyənin dövlət universitetlərində əyani və qiyabi təhsil ala bilərsiniz. Buyurun, sənədləşmənin vaxtıdır. Hörmətli xanımlar, əgər evinizdə xalçalarınız çirklənibsə, 3 gün ərzində sizin xalçalarınızı gəlib evdən götürürlər, aparırlar antibakterial maddələrlə, yuyurlar, qurudurlar, paketləyirlər və gətirib evinizə də təhvil verirlər. Mirvari xalı xalça yuma üçün
en elverişlisidir. Bilirsiniz ki Doktor Seyfettin Klinik Hastanesi'nde ümiyetçen dava dermanından, iğneden istifade olunmur. Burada arı, zeri, kurbağa prosedürleri sizin sihatinizi normallaştırır. Ümiyetçen Doktor Seyfettin Klinik Hastanesi'nde tam tabi müalicə ilə sağlamlığınıza qovuşursunuz. Davam edirik, hörmətli tamaşaçılarımız. Bu arada Kazakistan'dan İntiqam bəyi də salamlayıram. O da efirimizə baxır, maşallah. İllərdir bizim daimi izləyicimiz, daimi tamaşaçımızdır. Proqramımızı sevən izləyicilərdən biridir. Salamlayıram. Ümumiyyətlə, Kazakistan'da yaşayan bütün soydaşlarımızı. İntiqam bəy, sizi də salamlayıram. Gözəl günlər arzulayıram. Mən bir şeir yazdımışam, onu istəyirəm tamaşaçılarımıza təqdim edeyim. Daha sonra Məhnurə xanımdan söhbətləşəcəm. Biraz tamaşaçılarımızın belə deyək də yeni şeirlə könlünü oxşamaq istəyirəm. Fatimə Vəfaya təşəkkürümü bildirirəm. Bu arada şeirimizin müəllifi Fəzail Miskinliyə təşəkkür edirəm. Müşahid Fəzail Miskinlinindir. Və təşəkkürlərim əlbəttə ki İlnur Nuri aranjman səs yazısı da ona aiddir. Ona da təşəkkür edirəm. İnşallah yaxın günlərdə klifini təqdim edəcəm. Deyim o şeiri bugün sizə. Bu nə xoş təsadüf, nə xoş görüşdü. Gözlərimiz gizlin-gizlin öpüşdü. Səni gördüm, ürəyimə xal düşdü. Məni görüb niyə fikrə dalmısan, ay insafsız. Nə yaman qocalmısan. Sənin kipriyinə, qaşına dönüm. Gözündən süzülən yaşına dönüm. Sənə qurban olum, başına dönüm. Niyə bu saçları tez ağartmısan? Ay insafsız. Nə yaman qocalmısan. Gözlər o gözlərdi, baxış o baxış. Amma ki üzünə düşübdü qırış. Sənə yalvarıram, qocalma çalış. Gör özünü sən nə hala salmısan. Ay insafsız, nə yaman qocalmısan. Əlimdən tutanda əsirdi əlin. Danışanda topuq vururdu dilin. İndi qocalıqdan əsir əllərin. Dilim də gəlmir ki deyəm solmusan. Ay insafsız, nə yaman qocalmısan. Qocalıq zəngini fələk çalıbdı. Zaman gəncliyini səndən alıbdı. Ömrün çoxu gedib, azı qalıbdı. Çox da ki deyirəm, cavan qalmısan. Ay insafsız,
Ne yaman kocalmışsan. Ne yaman kocalmışsan. Kocalmışsan. Bu da belə, bugün ilk dəfə sizə təqdim elədim, əziz tamaşaçılarımız. Doğrudan heç kimi qocalıq arzulamıram. Arzulayıram ki, hamı istənilən yaşda özünü cavan hiss eləsin. Məsələ insanın o bioloji yaşı deyil. Məsələ insanın özünü neçə yaşında hiss eləməsidir. Adam var, 20 yaşı var, deyir elə bil ki, 70 yaşım var, 50 yaşım var. O da bilirsiniz nədən irəli gəlir? Hamısı fiziki yorğunluqdan irəli gəlir, Məhrə xanım. O qədər özlərini yorurlar, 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 yorurlar ki, o fiziki yorğunluq günün birində part deyə, part deyər. Həm fiziki, həm mənəvi cəhətdən yorulanda, bəli. İnsan mənəvi yorulur. Daha çox bəli, mənəvi cəhətdən də yorulur, əlbəttə. Çox streslər, qayğılar, fikirlər, əlbəttə ki, insan fiziki cəhətdən yorulmasa da ən əsası ruhi yorulmasın, beyni yorulur. Fiziki cəhətdən yorulanda, əgər sağlam bir insansansa, dincələcəksən, yatacaqsan, yuxun çıxacaq. Amma beyində fikirlər olanda, ruhən belə deyək, o fikirlər səni rahat qoymayanda, ailədə problemlər, nəsə çətinliklərin olanda, əlbəttə ki, sən mənəvi cəhətdən fikirləş və bu fikirləşməklə də artıq özünü yorursan, dincələ də bilmirsən. Bax, belə özünü qoca hiss eləyirsən. Yaşından artıq hiss eləyirsən, bəli. Samir, studiyamızda telefon zəngi var. Qəbul edək telefon zəngini. Alo. Alo. Hər vaxtınız xeyir olsun. Kimdən danışırıq? Əleyküsalam. Doktora Nesvalı, Sami Bey. Haradan zəng vurmuşsunuz? Şəmkirdən. Buyurun, sualınızı verin. Sağolun, mən panik atak keçmişəm. Hı-hı. Hə, panik atak keçmişəm. Qalxıram, düzdə baş ağrı olur. Ondan sonra da belə qorxu yara, iş görəndə başından olur. Öçdümüşəm, belə təzik aşağıdır. Yuxum zat yoxdur. Neçə yaşınız var, xanım? 30. Vay, vay, nə tez belə problem yaşayırsınız? Elə gənclərdə yaranır, bəli, əgər bir dəfə panik atak keçirmişsinizsə, xanım, çox sağ olun sualınıza Təşəkkür görə. Təşəkkür edirəm. Yəni, bu hallar, belə deyək, davam eləyəcək, xronikləşəcək. Əlbəttə, yəqin ki, siz həkimə getmisiniz, çoxlu dərmanlar yazıblar, müəyyən müddət istifadə eləmişsiniz. Yəni, o dərmanlar biraz sizi keyləşdirib, biraz panika ola bilər, təşviş azalsın, lakin bu hallar sizdə davam eləyəcək. Rahat yatmırsınız ki, yuxunuz rahat olmur ki, siz səhər-səhər duranda özünüzü baş ağrılarla qalxırsınız, yəni halsız olursunuz, özünüz də deyirsiniz, təzyiqim normaldır, amma ki, yenə də özümü pis hiss edirəm. Bütün bunlar hər biri bizim çox rastlaşdığımız, demək olar ki, gündəlik klinikamızda müraciət edən pasientlər bu şikayətlərlə müraciət edirlər. Klinikamızda əgər müraciət etsəz, qısa müddətdə siz bu problemləri aradan qaldıra bilərsiniz. Əlbəttə ki, mən belə vaxt eləyə bilmədik, soruşmadıq sizdən hansı, nə qədər müddətdir sizdə bu hallar davam eləyir. Artıq uzun müddət, məsələn, 3 il, 5 il davam eləyən belə panik atak, təşviş, həyəcan problemləri bir müddətdən sonra artıq xronikiləşir və belə deyək ki, gün ərzində, günlərlə davam eləyir və belə insanlar çox vaxtı deyirlər ki, məsələn, elə bir gün olmur ki, mən yadımda deyil ki, mən özümü rahat hiss eləyir. Və bu hallar çox xronikləşir. Uzun müddətdə davam etdikdə artıq yaş artdıqca yaddaşsızlıq, yəni depressiv vəziyyət, getdikcə sinir hüceyrələrinin azalması nəticəsində sizdə problemlər daha da ciddiləşir. Ona görə də vaxtında çalışın, müraciət edin, yəni kömək edək. İndi hal-hazırda çox insanlar bilmirlər, çox insanlar belə deyək, necə olacaq ki, bu müalicə aparatla dərmansız mən necə
necə müalicə olunacağım. Hı-hı. Çox insanlar bunu maraq içərisində qarşılayırlar ki, yox, mən ancaq dərman içməliyəm. Lakin bu aparatlar bütün dünyada istifadə olunan bir aparatlardır ki, artıq klinikamızda da çox sağ olsun Xuraman xanım gətirib Azərbaycana da yeganə Milan hospitaldadır ki, robot test cihazı var. Bu cihaz vasitəsilə biz həm diaqnostika eləyirik sizin şikayətinizlə müraciət edən pasientləri, həm də ki müalicə eləyirik. Yəni heç bir belə deyək dərmanlara ehtiyac olmadan uzun müddət psixotrop dərmanlar yazırlar, sedativ tranquilizatorlar. Yəni bunlar da çox vaxt insanlar deyir ki, doktor içdim mənə pis təsir elədi, heç davam eləmədim, yaxud da ki yuxulu elədi, məni bütün gün işlərim töküldü, qaldı eləyə bilmədim. Yəni çox əlavə təsirləri olur. Lakin bu aparatların heç bir əlavə təsiri yoxdur. Əksinə siz gündən günə özünüzdə rahatlıq hiss eləyəcəksiniz. Artıq yuxunuz normallaşdığını üçün siz rahat duracaqsınız, yuxudan heç bir şikayətiniz olmayacaq. Gündəlik yorğunluğunuz keçəcək. Tərləmələr olur, somatik problemlər, həzm problemləri, iştahsızlıq yaxud da həddindən artıq çox qidaya meyilli olur. Belə deyək, baş ağrıları olur. Təzyiq ya aşağı olur, ya yuxarı olur. Metabolik problemlər meydana çıxır. Şəkərə meyillik, zob deməli tiroid vəzinin funksiyasının pozulması hallarla rastlaşırıq. Yəni bütün bunların hər biri üst-üstə yığılır. Artıq bu kit şəklində 40-50 yaşında gələndə özünü artıq göstərir. Xəstələr özünü göstərir. Tamam. Samir, studiyamızda telefon zəngi var. Baxalım izləyicilərimiz də hamısı bu panik atakdan bağlı yazıblar. Zəngimiz var, qəbul eləyək. Alo. Alo, salam. Salam, hər vaxtınız xeyir. Mən Məhrurə doktorun yanında olmuşam. Ona bir təşəkkür eləmək istəyirəm mamın adından. Allah onu çox görməsin. Allah sizə də sağ ol deyiləm ki, bu cür həkimləri bizə tanıtdırdınız. Biz o klinikaya getdik, iynəsiz, dərmansız şəkildə mamın ayaqlarında şişkinlik var idi, gəzə bilmirdi. Ayaqları tutulmuşdu ora gedəndə. Amma indi isə mam elə gezir ki, Allah ona duaçıyıq. Biz Məhnurə doktoru o qədər təşəkkür edirik. Sizə də təşəkkür edirik. Klinika rəhbərinə də təşəkkür edirik. Çox sağ olun. İndi Allah sizdən razı olsun, ay Məhrubə. Çox, mam gezə bilmirdi. Ora gedəndə gezə bilmirdi. Amma mam indi durub gezir. Gezə bilmirdi ayaqlarından, tutulmuşdu. Dünya, demək olar, hər yeri Bakıda gəzdirdik, amma tarətini orada tapdıq. 10 günün içində otoklar verdilər onların ayaqlarına. Güldü. Təşəkkür edirik, çox sağ olun, minnətdarıq sizə. Hərdən belə xəstələrin o səmimi zəngləri, onların o ağızda olsa təşəkkürləri adama bir motivasiya verir, adama bir stimul verir, çox var olasınız. Zəng vurmaq istəyirsinizsə, yəni doğrudan da bir şikayətiniz varsa xəstəliklərlə bağlı, telefonumuzu görürsünüz 018-648-0847, deməli bizim qaynar xəttimizdə zəng vura bilərsiniz. Hə, davam edək Məhnurə xanım. Əgər doğrudan xəstələrdən bu kimi zənglər alanda bir həkim kimi özünüzü yaxşı hiss edirsiniz də, hə? Ən azından çox sağ olun. Ki, təşəkkür edirəm ki, zəng eləyiblər, minnətdarlıqlarını bildirirlər. Bəli, bizdə çox pasientlər, demək olar ki, bala razı qalmayan olmayıbdır bizdə. Yəni, ola bilər ki, məsələn, stabilləşsin gedəndən sonra, məsələn, doktor, biraz ağrılarım oldu, yaxud da nəsə narahatçılıqları ola bilər. Çünki illərlə yığılmış problemlərdir. Biz əlbəttə ki, onu bir həftə, 10 gün ərzində, 15 gün ərzində aradan tam qaldırmaq mümkün deyil. Artıq biz bir dəfə müraciət eləyəndə, müalicə götürəndə klinikada bu pasientlər artıq biz onu tanıyırıq ki, bunun hansı problemlər var orada. Yəni onu da hissə-hissə aradan qaldırmaqla əlbəttə ki, sağlamlıqlarını çalışırıq. Onun belə deyək, vaxtında müraciət etmək lazımdır. Bilirsiniz, bu kit şəklində xəstəliklərlə gələndə bilmirsən hardan başlayasan. Ona görə də siz də vaxtında müraciət edin ki, biz də kömək eləyə bilək və siz də sonradan minnətdarlığımızı bildirə biləsiniz. Bəli. Studiyamızda telefon zəngi var. Yenə qəbul edəyək telefon zəngimizi. Alo. Salam. Hər vaxtınız xeyir olsun. Kimdən danışırıq? Saat rayonunun Əliyev Nəzakətdir. Nəzakət xanım, sizdə nə idi problem? Samir bəy, mən iki oğlum rəhmətə gedib, mənim əsəblərim pozulub. Allah rəhmət eləsin. Nədən rəhmətə gediblər, ay Sidayət xanım? Miyopatiya xəstəliyindən. İki oğlunuz? İki oğlum, indi həmən nəvəm də xəstədir. Miyopatiya xəstəliyindən. Yəni, əlimizdə nə var?
Uşağın yoluna tökürük. İndi biraz əsəblərim pozulub, tənha qalıram. Tənha qalırsınız, vay vay vay. Siz nə, əsəbdən əziyyət çəkirsiniz, hə? Bəli, çox ağlayıram ya. Durduğunuz yerdə ağlayırsınız. Neçə yaşınız var? 50. Əldə ağlayarsınız da, o cür iki dənə bala itirmişsiniz. Bu da bu tərəfdən də nəvəviz gözünüzün qabağında. Onda bu irsi xəstəlikdir də sizdə, hə? Bəli, irsi xəstəlikdir. İrsi xəstəlikdir, bəli. Sizdə qohum evliliyi olub, yəqin ki, xəstə. Qohum evliliyi olub? Yox, yox, qohum satdırır. Əsəblər bu, çox ağlayıram. Misəsiz. Yox, evlilik qohum evliliyi olub, yoldaşınız qohumunuz olub sizin. Xeyr. Tamam, təşəkkür edirik Məhrə xanım, buyurun. Bəli, xanım, belə baxdım ki, stresləri çox olubdur, stres keçirdi, evladlarını itiribdi. Əlbəttə ki, burada əsəb gərginliyi, emosional pozulmalar başlayıbdı. Müraciət etsin xanım da, yəni bizdə qeyd elədiyim kimi aparatlar vasitəsilə köməklik eləmək olar. Miyopatiya xəstəliyi ağır bir xəstəlikdir. Bu belə insanlar, pasientlər çox təəssüflər olsun ki, çox yaşamırlar, belə deyək, getdikcə progressivləşən əzələ xəstəliyidir. Yəni, onun səbəbi də məlum deyil, onun müalicəsi də yoxdur hal-hazırda, yəni bu dövrümüzə qədər. Getdikcə artan əzələ zəifliyindən artıq tənəffüs əzələləri zəiflik gedir, yəni çatmamazlıq nəticəsində dünyalarını dəyişirlər. Allah səbir versin xanıma da, müraciət etsin vaxtında, belə deyək də, emosional pozulmalar başlayıbdır. 53 yaş elə bir də çox yaş deyil. Çalışsın, müraciət etsin ki, vaxtında qarşısı alınsın ki, gələcəkdə ağır problemlərlə üzləşməsin. İnsult baş verə bilər, infarkt, yəni belə deyək də insana belə deyək, streslərdən sonra hansı problemlər varsa hamısını gözləmək olar belə streslərdən sonra. Ona görə də vaxtında müraciət etsin ki, bu nevroloji emosional problemlərin qarşısını alaq. Samir, studiyamızda telefon zəngi var. Yenə zəngimiz var, qəbul eləyək o zaman izləyicimizi, çünki zəng yazanlar da çoxdur. Mən burada müəyyən isimlər var, itirdim. Kimdən danışırıq? Alo, salam, Samir müəllim. Salam, kimdən danışırıq? Sizin narahat edən Aksu rayonundan, Zakir müəllim. Kim müəllim? Zakir müəllim. Zakir müəllim, buyurun, eşidirik sizi. Sizdə nə idi problem? Doktorum. Anam onkoloji xəstəyidir, o qısası işləmirdi, ona görə doktorum müraciət. Nə işləmir, nə işləmir? Qılçası işləmir. Qısası. Aha, qılçası işləmir. Neçə yaşı var anavızın? Anamın 70 yaşı. 70 yaşı var anavızın. Mərhəm, kömək edə bilərsiniz? Belə deyək, onkoloji xəstələrdə ola bilər ki, mən hansı nahiyədə olduğunu bilmirəm. Metastaz onurğaya verəndə ayaqda problemlər əmələ gəlir, ayağın iflici olur. Yəni, burada əlbəttə ki, sırf onkoloji müalicələrini yerinə yetirməlidir ki, yəni o problemlər belə deyək, artmasın. Məsələn, əgər onkoloji ölçü böyüdükcə, onurğa kanalını əhatə etdikcə, orada sinir sıxılmasından ayaq tutulur. Yəni, o sırf, belə deyək, əgər onkoloqun nəzarəti altında olmalıdır, onkoloqun təyinatlarını yerinə yetirməlidir. Şua terapiyası lazımdırsa, şua yaxud da ki, kimioterapiya, yəni bunlarla yəni, ancaq kömək eləmək olar. Belə xəstələrə çox təəssüflər olsun ki, biz nevroloji problem yaratsa da, biz ona kömək edə bilmirik. Tamam. Onkoloji xəstələr, bilirsiniz ki, onlar xüsusi onkologiyada, onkoloji mərkəzlərdə müalicə alırlar. Amma o ilkin mərhələlər var ki, məsəl üçün, hansısa yeni başlayıbdır onun qarşısını almaq üçün, siz Milano Hospitalda bu şeylərin qarşısını ala bilərsiniz, sırf Milano Hospitalda. Məhrə xanım, sizlə danışa-danışa, burada mənim çox dəyərli, indi üzbəsrat biz görüşməmişik, amma deyir o, ürəkdən ürəyə yol var. Qazaxıstandan intiqam dostuma xüsusi təşəkkürümü bildirmək istəyirəm. Bilirsiniz ki, biz sənət adamları müəyyən bir işi görəndə, müəyyən bir işə başlayanda çox yaxın çevrəmiz, hər adam yox, çox yaxın çevrəmiz müəyyən işlərimizdə bizə dəstək olurlar, onlardan da biri mənim dəyərli qardaşım, intiqam dostumuzdur ki, ona da minnətdarlığımı bildirirəm hər şey üçün.
Həqiqətən çox sağ olsun. Baxın, əgər onkoloji xəstəliyin o ilkin... Samir, studiyamızda telefon zəngi var. Qəbul edək, bugün zənglərimiz çoxdur. Alo. Salam. Salam, hardan zəng vurmuşsunuz? Kimdən danışıram? Mən Binəqədi rayonunun Biləcər qəsəbəsindən. Sizdə nə idi narahatçılıq, xanım? Xan, bağışla, mən doktora... Buyurun, buyurun. Mən yoldaşım ayaqdan iki ayaqda tromlaşıb. İki ayağında tromb var yoldaşınızın. Bəli, bir ayağını kəsdilər, üç aydır. İndi bu, bir ayağında hərəkət yoxdur da. Dedim, kömək elə bilərlər mi o aparatla gətirim ora? Niyə eləmirlər ki, aparatlar orada yüksək səviyyədədir. Vallahi elə hamı aparatları soruşur. Bəli. O aparatlar haqqında o qədər mən danışmışam ki, xanım, o aparatlar... Dava dərman deyil, o aparatlar möcüzəvi bir aparatlardır. Ölünü qoysan ora dirildir. Belə deyək, xanım, yoldaşınızda çox yəqin ki, şəkərli diabet xəstəsi olub. Ona görə tək tromb çox vaxtda şəkərli diabetik belə deyək, pəncələr, pəncə yaranır ayaqlarda. Artıq get-gedə, yəni qan dövranı zəiflədiyinə görə nekrozlaşma gedir. Ona görə elə amputasiya olunur. Görünür, şəkərli diabet xəstəliyindən əziyyət çəkir. Bu xəstələr çox mürəkkəb xəstələrdir. Damar cərrahları müalicə edir. Bunları, əgər o mərhələyə çatıbsa, eyni zamanda endokrinoloqla bir yerdə damar cərrahı, yəni artıq burada ayaqlarında problem yaranıbsa, bir ayaq amputasiya olunubsa, yəni digərini qorumaq üçün əlbəttə ki, onun müəyyən qanda dəyərləri var, göstəricilər var, onları normada saxlamaq üçün endokrinoloqun nəzarətində olmaq lazımdır. Kreatinin yüksəlir, artıq böyrək çatışmamazlığı əmələ gəlir, yəni belə xəstələrdə... Ən azından bilirsiniz necə? O bir sayı ayağı kəsilməz də. Aparatlarla xüsusi müalicələr götürsə... Bilirsiniz necə? Yəni, çox təəssüf olsun ki, tromb problemi varsa, polineuropatiya olsa, mən deyərdim ki, əlbəttə onu götürün, gəlin. Hissiyyat pozulmaları yaranır ilk öncə. Yəni, onun ilk mərhələlərində hissiyyat pozulmaları yaranır. Deyir, ya deyir, qarışqa gəzir, yaxud ayağım yanır. Belə mərhələdə olanda biz kömək eləyə bilirik. Artıq burada amputasiya gedibsə, biz orada, hətta tromb varsa, biz orada ancaq biofoton terapiyası istifadə eləyə bilərik ki, biraz onun ağrıları azalsın. Ağrıları azalsın. Hı-hı. Yəni, ona görə kömək. Yəni, biz korreksiya verə bilərik ki, biraz sinirləri rahatlaşsın ki, ağrıları azalsın. Yəni, bunu edə bilərik. Lakin sırf onu qorumaq, necə qorumaq, bir də biraz sizdə fransız aparatı var. Fransız aparatı qətiyyən olmaz. Xeyr, qətiyyən olmaz. Çünki burada tromb dedi xanım var. Tromb olanda biz onu əvvəlcə Doppler müayinəsi eləyirik. Artıq əgər Doppler müayinəsi orada tromb varsa, biz qətiyyən onu eləmək olmaz. Tromb həmən qopub başqa bir nahiyə ürək beyin damarını tuta bilər və kəskin insult infarkt baş verə bilər. Ona görə də ehtiyatlı olmaq xan, lazımdır. Bu insanlarımız yenə də təşəkkür edirik. Amma bir gətirin Məhrə xanımına bir baxsın da. Bax, görürsünüz, Məhrə xanım deyir ki, müəyyən şey olmaz. Başqa da olsa deyirdi, olar, götür gəl. Xeyr, yox. Amma deyir, olmaz. Olmaz da olmaz şeylər var da. Həkim də gərək olmaz şeylərə olmaz desin. Deməli, Məhrə xanım, bu ayaqda bir də əl barmaqlarında uyuşmalar olur, keymələr olur. Onlar nəyə bağlıdır? Çox adam deyir ki, barmaqlarım uyuşur, qolum sanki deyir, qalxmır, qolumu qaldıra bilmirəm. Bax, bunların kökündə nə dayanır? Belə, uyuşmaların səbəbi ən belə adi bir, belə deyək, heç bir təhlükəsi olmayan səbəblər də ola bilər. Lakin ağır xəstəlik, kökündə ağır xəstəliklər dayanan səbəblər də var bunun. Çox təəssüflər olsun ki, uyuşma deyib keçmək olmaz. Əgər gənc yaşlarında başlayıbsa bu, məsələn, 17-18 ya 20-25 yaşları arasında başlayıbsa, bu diqqət eləmək lazımdır. Davamlı surətdə davam edirsə, mütləq bir həkimə müraciət etmək lazımdır ki, bu dağınıq sklerozun ilk göstəriciləridir, ilk əlamətləridir. Dağınıq skleroz autoimmun bir xəstəlikdir, ağır nevroloji bir xəstəlikdir. Onun ilk əlamətləri kimi özünə bir üzə verər. Yaxud da ki, qan dövranı zəifliyi ilə
əlaqədə tutalım. Bir tərəfim üstündə yatmışam, səhər dururam ki, məsələn, həmin tərəfim keyib, uyuşub, yaxud da ki, işləmişəm, dirsəklənmişəm bir tərəfimdə, o hissəmdə ya telefon tutub uzun müddət bir əlimdə, o tərəfdə danışanda baxıram ki, qolum keyib, əlim keyib. Yəni bu belə şikayətlər desə mütləq onurğanın müayinəsi keçirilməlidir. Ümumi qan analizi heç olmasa ən azından verilməlidir. Laxtalanma yoxlanılmalıdır. Yaşı da nəzərə alaraq müəyyən belə deyək. Yaxud da ki elə insanlar var ki, vərdiş eləyib oturanda bir ayağını digər ayağının üzərinə aşırıb oturur. Bu uzun müddət davam edəndə görürsüz ki, deyir ki, bəli, sonra dururam, ayağım keyləşib. Nə? Bunlar hamısı olan bir belə deyək də gözlədiyimiz bir hallardır. Lakin uzun müddət davam edirsə mütləq həkimə müraciət etmək lazımdır ki, bəlkə orada bir tunel sindromu əmələ gəlib, onun əlaqədar olaraq yaranan belə deyək keyləşmə uyuşmadı. Mütləq yenə də uzun müddət davam edirsə, artıq narahatçılıq dərəcəsinə gəlibsə, onu mütləq vaxtında müraciət edin ki, həkim də kömək edə bilsin. Tamam, vaxtında, mütləq vaxtında müraciət etmək lazımdır ki, bütün belə deyək də xəstəliklərlə bağlı həkim də vaxtında müdaxilə edə bilsin ki, xəstəlik daha da kəskinləşməsin. Məsələn, adam var, deyir ki, eyni proses Məhrux xanım deyir, məsələn, barmaqlarımda uyuşma var, ayağımda keymə var, ayağımın altı yanır. Adam var, deyir, eyni deməli, bu proses baş verəndə qulağımda səs küy də var. Bəs buna necə müdaxilə edirsiniz? Görünür damar problemi ilə əlaqədar olan bir prosesdir burada. Həm beyin qan devranı çatmamazlığı, həm ümumi qan devranında zəiflik. Əlbəttə ki, müayinə olunmalıdır. Yenə də deyirəm, yaşı nəzərə alaraq, nevroloji statusu yoxlayaraq müəyyən müayinələrdən sonra artıq qərar verə bilirik ki, hansı aparatlarla müalicə edəcəyik. Klinikada bizim Milan Hospitalda aparatlar müalicəsi daha üstünlük veririk, belə deyək. Dərman çox az hallarda, əgər ehtiyac olarsa istifadə olunur. Yəni, əgər ilk növbədə biz aparatlarla müalicəyə, yenə də qeyd edirəm ki, elə insanlar var, deyir, o aparatla necə müalicə olunacaq? Yəni, yüksək səviyyədə terapiyalardır. Qan devranı yaxşılaşdırmaq üçün, əzələlərdə olan yorğunluğu aradan qaldırmaq üçün, spazmı, kəskin əzələ spazmının nəticəsində görürsünüz elə pasientlər var ki, deyir, doktor, boynum dönmür, yaxud da ki, boynumda ağrılar var, bütün günü masaj elətdirirəm. Amma yəni, deyirlər, masaj da ziyandır. Əlbəttə ki, masaj da ziyandır. Onun profesional etməyəndə, klinika şəraitində olunmayanda görürsünüz ki, damarları o qədər sıxdırırlar ki, yəni artıq damarın özünün daxilində qansızma yaranır və bu da vəziyyəti daha da ağırlaşdırır. Ağrıları daha həmin an ola bilər ki, bir rahatlıq tapa bilərsiniz. Amma üstündən bir iki gün keçəndən sonra daha da şiddətli ağrılar başlayır. Ona görə də biz məcbur oluruq. Həm burada belə müalicə günlərinin sayı artır, həm aparatların sayı artır, həm də sizə maddi cəhətdən daha çətin olur ki, məsələn, o terapiyalar deyirsiniz, doktor belə nə qədər çox yazdı, həkim aparatları. Yəni, ona görə də vaxtında müraciət etmək lazımdır. Özünə ziyan vermək olmaz. Çox insanlar deyir ki, yaşlı adamda ayağı şişib, doktor, masaj elətdirsəm onu ayağı keçər. Samir, studiyamızda telefon zəngi var. Qəbul eləyək. Alo, kimdən danışırıq? Alo. Salam. Hər vaxtınız xeyir olsun. Kimdən danışırıq? Laf yaxşı. Əvvəla, deyin görə neçə yaşınız var? Kimdir danışan? Mən 57 yaşım var. Mən dekabr ayından bəri 57 yaşım var, 57. Nədir narahatlığından bəri maddələrdir. Bu bədənin əsməyi, çınmağı, ürəyin elə deşiyə çıxır həyatanla. Ondan sonra ürəyin darıxır, eləcə gün ərzində ürəyin darıxır, yüz hala düşürəm, gecə yatıram, sürək, sabah o başdan ürəyin eləcə çırpınır. Güppa güpp, bu yüzə çövürürəm, o yüzə yatanmıram. Yəni bir şeyə həvətim, bir işə həvətim yox, bax, belə elə bil. Həyatdan bezmiş kimi ürəyim yüz hala düşür eləcə. Bilmirəm, öz-özümə birdən deyirəm, Allah görəm mənim dərdim nədir. Bir də başımı MRT elətdim bu yaxından. Elə bil başımda elə şey çıxmadan bu sağ tərəf gözümün altında burnumun böyründə kis adı var. 7 millidir, nədir bilmirəm. O nədən ola bilər? Yəni, mənə biraz məhmat verərdiniz. Xanım, ümumiyyətən, məsələn, şəkər, qan təzyiqi, belə şeyləriniz var?
Alo. Xanımla danışmaq. Təzikim varam. Şəkəriniz, qan təzyiqiniz var? Təzyiqim var. Var, amma şəkərimiz dedi. Şəkərimiz yox. Təzyiqim var, amma şəkərim yoxdur, elə meyillisiniz dedi. O elə bu, meyilli kimi boş şeydir. Yəni, meyilli, çox adamda meyilli olur. Onu ürəyinizə salmayın. Amma, məsələn, bu şeyin kökündə dayanan bir məsələ olmalıdır. Nə vaxtdan bu vəziyyətə düşmüsünüz? Hə, elə bil, mənim oğlum müharibədə yaralandı. Ondan sonra bu vəziyyətə düşmüsünüz? Mənim oğlum müharibədə yaralandı, müharibə vaxtı. Bax, bu müharibədə. Aha. Ondan sonra mən elə bil, taftım, bax, bu balanı. Deyirəm də kökündə onun mütləq bir şey dayanmalıdır. Güclü stres keçirtmişsiniz. Diqqətlə qulaq asın. Məhnurə xanım, gözəl anamız. Allah oğlunuza da şəfa versin. Allah kömək olsun. Məhnurə xanım əlindən nə gəlirsə sizin üçün eləyəcək. Çox ürəyinizə salmayın. Sadəcə olaraq müəyyən müalicə almalısınız ki, bu şeylərə atladasınız. Məhnurə xanım, nədir? Çox sağ olun xanım, sualınıza görə. Deməli, xanımda posttravmatik stres pozuntusu deyirik biz. Artıq burada xroniki formaya keçib. Keçib xroniki ələ olub, hə? Gör, müharibə nə qədər vaxtı qutarıbdır. Yəni, o müddət neçə ildir? Bir düzdür, dekabr ayından deyir, artıq o dekabrdan hüzünü hiss eləyir. Yəni, dekabr ona qədər azaz keçirdik, ona qədər, bunu özü bilməyir. Ona qədər görünür, orqanizm biraz möhkəm olanda, elə bir problem olmayanda onu hiss eləmir. Artıq üstündən bir illər keçəndən sonra görürsünüz, artıq özündə səbəbsiz təşviş həyəcan pozulması, ürək döyümə, ürəkdə sıxılma, yəni darıxmaq, yəni çox hallar olur. Bəli, ürəyinə salıb. Yəni, ona görə də belə pasientlər, indi mən bilmirəm, xanım müalicə alıb almayıb, antidepressantlarla müalicə götürürlər. Onu qısa müddət ərzində, məsələn, 2 ay, 3 ay içir, özünü rahat hiss edir, sonra deyir, yaxşıyam, içmir dərmanların. Yəni, ona görə də bu proses uzanır, əlbəttə ki, burada, yəni, belə deyək də, biz Milan Hospitalda aparatlarla müalicə edirik. Dünya səviyyəsində, dünyada necə müalicə olunur, ilk yanaşma necədir, biz də o, belə deyək, aparatlar müalicə eləyirik. Lakin elə axı o rayon həkimlərinin əlinin altında elə aparatları yoxdur. Məcburdurlar dərman yazmağa. Məcburdurlar dərman, dərmanlar da xronikləşdirir prosesi. Yəni düzgün riayət eləmir. Həm pasientlər də düzgün riayət eləmir. Məsələn, biraz içir, deyir, yaxşıyam, da həkimə getmir. Üstündən aylar keçir, həmin əlamətlər daha da ağır formada qayıdır. Ona görə də biz, belə deyək, 100% mən əminəm ki, bu xəstələr, yəni çox bizə müraciət eləyən xəstələr, yəni xronikləşdirirlər özləri də o xəstəliyi. Ona görə də, yəni, lakin bizə müraciət eləyən pasientlərdə görürsünüz, biz çalışırıq o problemləri nəzarət altına alaq. Aparatlarla müalicə eləyəndə o qədər rahat tez müalicəyə tabi olur ki, belə hallar. Həyəcan təşviş azalır, artıq ürək sıxılmaları, ürək döyümələri, yəni bunları yəni görürsünüz ki, ilk müalicələrdən, ilk günlərdən artıq fərq hiss eləyirlər ki, doktor elə bir bugün rahat yatmışam, bugün elə bir elə çırpınmır bədənim, elə təşvişim elə də yoxdur. Yəni, fikirlər, beyində fikirlər çox olur. Yəni, yatırsan, insan yatanda artıq şuur altında o bayaq yuxusuzluq problemindən danışanda mən qeyd elədim ki, şuur altı insanlarda yığılanlar qoymur yatmağa insanları. Şuur altı həyəcan axı qalıb orada, o problem oradan həll olunur. Belə deyək, tam çıxmayıb ki, yenə də bu o uşaq nəsə başına yenə də sabahsı gün bir iş gələr, nə olar? Ona görə daim onun həyəcanındadır, daim onun stresindədir və bu hallar uzanır. Klinikamızda olan robot testin korreksiyası beyindəki o fikirləri tənzimləyir. O beyin hormonlarını düzəltdiyinə görə, beyin hormonlarının səviyyəsinə təsir etdiyinə görə, o serotoninin, dopaminin bu hallar aradan qalxır. Ona görə də vaxtında müraciət eləyin xanım, biz sizə kömək eləyə bilərik. 018-648-0847 əlaqə telefonumuzdur. Birbaşa efirimizə yığa bilərsiniz, amma aşağıda gördüyünüz nömrələr, qurban çox təşəkkür edirik titrlər üçün. Çox aydın şəkildə izləyicilərimiz bizə yığa bilərlər. Leyla xanımla, Bənövşə xanımla, bu xanımın fikrim qaldı bu xanımın yanında. Çünki çox sayılı izləyicilərimiz, bax, eyni şikayətdən əziyyət çəkirlər, Məhnurə xanım. Çoxdur bir dəqiqə. Adi bir ölüm xəbəri alıblar kimdənsə, adi bir
qəza xəbəri alıblar kimdənsə bir adamdan. Elə insan var ki, nə bilim, baxırsan ki, borcu xərci var, nə bilim, hansısa bir banka borcu var, nəyəsə verəcəyi var, alacağı var. Onun stresini yaşayır. Durduğu yerdə insult keçirdir. Deyir, amma nə oldu? Bəs bu qədər yüklüyürsünüz özünüzü. İndi bax, bu anamız neynəsən? Oğlunun yaralanma xəbərini eşidib, onun stresi bir, müharibənin stresi iki, pandemiya mühiti, pandemiya mühitin belə deyək də zamanlarında olub da eyni üst-üstə düşüb. O zamanlarda ətrafda o qədər məsələn tanıdıqları mən əminəm ki, yəni çox itkiləri olubdu. Yəni elə hallar da çox oldu insanlar arasında. Yəni yaxud da xəstələnənlər, ağırlaşanlar, yəni əlbəttə bəlkə də özü də xanım keçirdibdi. Yəni belə hallar hamısının stresi yığılır üst-üstə. Əlbəttə ki 57 yaşda elə yaş dövrüdür ki, artıq burada orqanizmin zəiflədiyi, onsuz da beyin hüceyrələrinin azaldığı, azalmağa doğru getdiyi bir vaxtı. Bəli, yəni beyin hüceyrələrinin azalmağa doğru getdiyi bir vaxtı ki, eyni zamanda da serotonin qeyd elədiyiniz xoşbəxtlik hormonu, dopamin, gümrahlıq hormonu, bütün bunlar da olmayanda insan orqanizmi stresdən sonra onsuz da düşür bunların səviyyəsi. Əlavə yaranmayanda da artıq normal belə deyək, informasiyalar beyinlə qəbul olunmur. Məsək, serotonin, dopamin hormonu necə yaranır insanda? Yəni, orada müxtəlif, belə deyək, beyində reaksiyalar nəticəsində yaranır. Reaksiyalar müxtəlif belə, amma gec yaranır, qidalardan, amma aparatlar daha tez yaradır. Bəli, əlbəttə səviyyəsini qaldırır, hormonların səviyyəsini qaldırır. Onlar neyromediatorlardır, elə bir beynin maye hissəsi, deyək, beyin maye hissəsi. Yəni, o mediatorlar normal olanda sinir, biz özümüzü rahat hiss eləyirik, hər şeyə rahat reaksiya veririk. Yəni belə də eşitdiyimiz məsələn bir pis xəbər eşitsək də ona bizim reaksiyamız gözlənilən olur da. Yəni biz elə bir insan hazır olur ona. Reaksiyası da, təşvişi də, yəni orqanizm də ona uyğun olaraq məsələn ürək damar sistemi gərək biz normal siqnallar göndərək ki. Samir, studiyamızda telefon zəngi var. Qəbul eləyək, burada da izləyicilərimiz yazırlar. Biz də o anamızla eyni problemlərdəyik, eyni dərddəyik yazanlar çoxdur. Alo. Alo. Eşidirəm. Mən də sizə eşidirəm. Haradan zəng vurmusunuz? Tərtərdə. Tərtərdən. Xanım, neçə yaşınız var? Tərtərdə. Yetmiş. 70 yaşınız var. Bir dənə televizorun səsini alaq. Televizorunuzun səsini alaq, sualınızı verin. 70 yaşınız var. Televizorun səsini alaq. Bildiyi tərtərdən televizorun səsini aldınız. Hə, aldım. Aldıq. İndi sualınızı verin, xanım. Nə problemi? Mənim qızlarımın qapısını elə bir közə qoyub közdə yazdırırsan. Bax, gecə günü yuxum gəlmir. Ayaqlarımı? Ayaqlarımızın altı? Ayaqlarımın altını elə bir közə qoymuşam, közdə yanır. Avtobusda zadda oturub həkimə gedə bilmirəm. Vay, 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 vay. Neçə müddətdir belədir, ay ana? Bir il olar. Heç müalicə zədə almışsan, yoxsa ümumiyyətcə... Müalicə elə belə şəkərdən alıram, şəkər xəstəsiyəm. İntihazı buradan elə tərtərə piyada gelir, piyada gələmək, çıxlar qəsəbəsindəyəm. Tamam, təşəkkür edirik, çox sağ olun. Məhrux xanım, aparatlarla müalicəsi var da bunun? Bəli, aparatlarla müalicəsi var. Biz belə qeyd elədik ki, yəni bayaq xanım gecikmiş formada zəng vurmuşdu ki, artıq amputasiya olunubdur. Bu yanma hisslərinin olması, bu şəkər xəstələrinin xəstəliyində diabetik pəncə deyilir. Pəncədə artıq pəncədən başlayır da xırda kapilyar damarlardan deməli tromboz, tromblaşma yaranır, qan devranı zəifləyir. Eyni zamanda da sinirlərdə, sinir hüceyrələrində hissi pozulmalar əmələ gəlir.
belə deyək, uzun müddət davam eləyəndə orada artıq hərəkət pozulmalar əmələ gəlir, iflişlər yaranır. Xanımda müsbət əlamətlər kimi biz onu qeyd edirik. Şəkərin, diabetik pəncənin müsbət əlamətləri, yəni burada yanma hissi var, şiddətli hissiyat var. Elə pasientlər olur ki, məsələn, şəkər xəstəliyi var, ayağını hiss eləmir, iynəni batırırsan hiss eləmir. Amma burada hissiyatın artıqlığı normadan artıq hiss eləyir, yanma kimi hiss eləyir. Bu da müsbət əlamətləridir onun. Lakin eyni zamanda da polineuropatiya deməkdir. Deməli, corab tipli hissiyatın pozulması deməkdir. Artı hiperestiziya deyirlər buna. Yəni, hissiyatın pozulubdur xanımda. Yəni, burada... Samir, studiyamızda telefon zəngi var. Qəbul eləyək. Alo. Alo. Bəli. Hər vaxtınız xeyir olsun. Kimlə danışırıq? Salam biləsin, salam biləsin. Necəsiniz? Saatlı rayonundan. Saatlı rayonundan. Buyurun, gözəl Saatlıya da buradan salamlar. Buyurun, sizdə nə idi problem? Salam biləsin, mən də bu yatmalam, gecə tabiləmiz 9 gələndə bədənimə çinli rahatlıq kimi ağrılar gəlir, əyatma bədənimə. Hani deyilirən yatak deyilirən, onu da gəlmiş. Neçə yaşınız var? 57 yaş. Akşam saat 9 olanda bedenimize müeyyen ağrılar gelir, yatabilmirsiniz. Bəli, bəli. Çinir ağrısı kimi elə bildi. Aha. Aydındır. Sizde şeker zadı yoktu? Var, şeker yok. Şeker bizde var. Yəni belə deyə, burada dopaminergik sistemlərin fəaliyyəti yüksəlir, eyni zamanda da şəkər. Yəni burada kompleks şəkildə müalicə getməlidir, həm aparatlarla, həm də dərman müalicəsi getməlidir, düzgün istiqamətdə yönləndirilməlidir ki, bu ağrılar da aradan qalxsın. Həm şəkərli neyropatiyaya görə, həm də belə deyək, ensefalopatiya, neyropatiya, həm ayaq sinirlərində, həm beyin sinirlərində patologiya yaranır. Ona görə də bu şiddətli ağrılar hiss eləyir bədəndə. Yəni sırf şəkərə bağlıdır bunlar. Şəkərə bağlıdır, bəli, şəkərə bağlıdır. İndi müəllim ancaq şəkəri anamnezində qeyd elədi. Ola bir başqa problemlər də var. Stresslər də olubdur. Stres fonunda fibromialgiyalar yaranır bədənin hər tərəfində. Ağrılardan şikayət eləyirlər. Yəni mütləq anamnez toplanıb vaxtında, yəni müraciət eləyin, kömək eləyərik sizə də. Məhra xanım, görürsünüz nə yaxşı həkimdir? Kömək eləyəcək. Mən bilirəm niyə görə. Çox pasientlər bizə belə xəstəliklərinə, belə şikayətlərinə müraciət edirlər. Sağaltdığımız, nəzarət altına aldığımız, yəni dinamik müşahidə apardığımız pasientlər çoxdur. Mən ona görə əminliklə qeyd edirəm ki, kömək eləyəcək. Demək, hörmətli bizi o saatlıdan yığan müəllimə buradan bir daha deyirəm ki, yəni narahat olmayın. İnşallah aparatlarla Məhnura xanım sizi toparlayacaq. Yəni, biraz tez üstünə düşməsəniz, sonra artıq bu xronika hala çevriləcək. Onda müalicəyə də keç tabi olacaqsınız. Artıq onda müalicə də, bilmirik, nə dərəcədə effekt görür, bədən tabi olacaq, tabi olmayacaq. Bax, bu məsələlər var. Amma biraz ilkin mərhələdə üstünə düşəndə, artıq onun qabağını tez almaq olur da. Təsəvvür edin ki, belə deyək, bir şey başlayırsa, adi bir sızıntı gəlir hardansa, onun qabağını tez, amma artıq o böyüyəndə onun problemləri də böyük olur. Və aparatlar vasitəsilə də bağışlayın sözünüzü kəsirəm. Buyurun. Tez qarşısını almaq olur, tez müdaxilə etmək olur. Yəni, burada heç bir əməliyyat aparmırıq, heç bir kəsmirik, tökmürük. Yəni, ancaq aparatlar veririk ki, bu bioloji dalğalardır, təbii işıq dalğalarıdır, azon terapiyasıdır, yəni transkranial stimulyasiyadır, hansı pasientlərə olarsa ki, məsələn, bunlarda yanmalar xanım bayaq qeyd elədi, fransız dediyiniz aparatıdır, ondan istifadə çox etmək gözəldir, olar. Fransız aparatı. Yəni, bu terapiyalarla qabağını almaq olur əlbəttə ki, bu şikayətləri aradan qaldırmaq olur, heç olmasa zəiflətmək olur ki, artıq ona o dərəcədə əziyyət verməsin ki, yuxusu pozulsun, bütün günü ağrısın, yəni narahat olsun, özünü narahat hiss eləsin, əziyyət çəksin, bu əziyyətləri aradan qaldırırıq. Belə, əziz tamaşaçılarımız. Samir, studiyamızda telefon zəngi var. Tamam, qəbul eləyək. Alo. Alo. Hə,
Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir Samir bəy. Həkimi də salamlayıram. Çox sağ olun. Hardan zəng vurmusunuz? Gözəl Şəkimizdən. Şəkidən. Xanım, sizdə nə idi problem? Məndə də bu çanaqda, həm bu çanaqdan da problem, ləkələr zav var, nə bilim, heç qəti məndə də ayaq yangıları var, sümüyüm göynüyür. Ayağımızın altı da göynüyür. Altı da göynüyür, sümüyü özü də göynüyür. Sümüyünüzün özü də göynüyür. Yəni günün istənilən saatlarında olur bu, yoxsa müəyyən saatlarda olur? Ayaq sürdüğünda, ayaq üstə gəlsəncə, bir ağırlar, dənci, ancaq ən çox yerimi uzanıram, yatmaq. Onda heç... Yox, yuxu da yuxuya bilmirəm, yəni, əyalıq yuxu da nə qədər yay aşağıda yuxarıdan bir qatınıza yay çəkirsə, elə bil ki, əyalının altından, bir də bu çanaqdan bizim tərəfdə dizimin altından elə bir çəkilir. Tamam, neçə yaşınız var xanım? 63. 63 yaşınız var, şəkər təzik var sizdə yoxsa? Təzikim var, şəkərim yox. Meyilli də, hamı da olduğu kimi. Hə, o, hamı da olur. Meyilli, məndə də meyillik var. O, yəni, hamı da olur o meyillik. Amma bir şey deyək, o ləkələr məsələsi biraz şey elədi. Mən ləkə hansı tərəflərdədir? Elə bilirsən, kimsə belə tutub çimdiyiliyib dətivə elədir? Yox, sümüyün özü. Sümüyün özü. Kim deyib onu sümüyün ləkələr? Yəqin hemangiomalar olur. Hemangiomalar olur. Yox, sizə kim deyib ki, sümüyünüzdə ləkələr var? Yəqin ki, tomografiya eləyib. Ay, sağ ol, tomografiyada. Birinci rəngin göstərdi. Ondan sonra tomografiya olundu. Nə belə? Belə deyək də, xanım, hemangiomalar olur sümükdə. Onu da görürsünüz ki, çox yerdə, məsələn, fikir verməyəndə, lazım gəldi, gəlmədi, toklar verəndə, hansısa fizioterapiyalar istifadə eləyəndə o böyüyür və sizin ağrılarınızı daha da şiddətləndirir. Milan Hospitalda biz həmin pasientlərə seçirik hansı aparatlar olar, hansılar olmaz. Yəni, dəqiq, bəli, elə aparatlar var ki, onlar ona olmaz. Yəni, onu da çox vaxt elektroforezdir, fonoforezdir, bildik, gəl, magnitdir, elə gəldi, gəlmədi, qoyurlar, o da ki, əks təsir eləyir, pis təsir eləyir, yəni daha da ağrıları ağırlaşdırır. Yəni, ağrılar keçmək əvəzinə daha da deyir, vəziyyətim elə bir daha da pisləşdi. O, ona görədir ki, o hemangiomalara görədir. Valla, mən bir şey deyim sizə, qoy elə o xanıma da deyim, Məhdur xanım da buradadır. Mən keçən il yox, ondan qabaq ki, biraz elə bilir ki, belimdə ağrılar var idi. Sonra getdim Milana da məni hicamı elədim. O dedilər ki, mütləq biraz yüngülləşəsən, doğrudan da yüngülləşdim. Operatorumuzla, müşfiqlə bərabər getmişdik. Nəsə, mənə təklif elədilər ki, burada bizim qonşuluqda kimsə yaxşı masaj eləyir. Elə masaj eləyir, sənə dedilər masaj eləyir. İndi mən də dedim, əşi, qoy, gedim də. Məhnurə xanım, o qadın mən necə masaj elədisə, mən bir il hələ özümə gəlməmişəm. Bu qolumu deyirəm, sizə qaldıra bilmirəm. Bax, qolumu qaldıram, gərək bramdan tutam, qolumu sonra qaldıram. Elə bil ki, bax, bu tərəfimi, bu lapatqamı zədəliyib. Bax, valla. Çünki dizin qoydu belimə, cüssəri də bir xanım idi. Dizin qoydu, elə türkü misal oturdu belimdə də, nə boyda gömbul bir xanım. Bax, mən o vaxt, bu vaxtdan qolumu qaldıra bilmirəm. Mən eləyib yarım şikəst. Valla, əlimi bax, belə tuturam, nə qədər də. İndi dedim, şey olsun, gəlin Milanada aparatlarından müalicə eləyim. Bax, o xanımı o ona deyir, bu belə qonum qonşu bir-birinə məsləhət bilir. Mənə də tanıdığım bir xanım var idi, köhnə qonşumuz. Deyir, Samir, bizim qonşuda bir masajist var. Mən nətər yoldan çıxartsa getdim, bax, mənə o arvat eləyib şikəst. Qolumu qaldıra bilmirəm yuxarı. Birdən tutur, lap. Əməllicə sızıltı verir, ha. Amma o sızıltı həmişə qalır. Bəyə xanım deyir, məndə arada olur, sırada olur. Məndə gecə-gündüz o qolum elə hər hərəkət elədikcə, idmana da getdim keçmirə, Məhnurə xanım. Ona görə nə qədər də idmana getdim. Zədəliyib də sinirim ola bilsin, zədəliyib. Amma aparatlar belədir ki, olar olmaz söhbət var. Bəlkə də mənə masaj olmazdır. Siz biraz çox Milanlıya gəlin də, terapiyalar götürün. İnşallah gələcəm. Tək hicama ilə düzəlmir ki, tək hicamadan sonra ola bilər masaj eləyib, lap ağırlatmışsınız, ağırlaşdırmışsınız. Masajdan sonra hicam elədim. Hə, masajdan sonra hicam elədim. İnşallah gələcəm aparatlarla. Aparatlarla çox gözəl effekt verəcək o sizə. İnşallah gələcəm. Əsas odur, kontraktura yoxdur, qaldıra bilirsiniz, amma biraz çətinlik var. Ola bilər, bağlarda nəsə zədələmə var, ola bilər ki, nəsə oynaqda nəsə problem var. İndi müayinə olunub, dəqiq səbəbi tapılandan sonra rahat
Nagruzkaya salmaq olmaz həmin oynağı, çox ağır yük, yaxud da ki, həmin tərəfdə çox işləmək, nə bilim, belə fikir vermək lazımdır elə şeylərə. 648-08-47 əlaqə telefonumuzdur. Məhnurə xanım bugünləri Milano Hospitaldan efirimizin qonağıdır, əziz tamaşaçılarımız. Nə suallarınız varsa birbaşa yığa bilərsiniz, istənilən mövzuda yığa bilərsiniz. Fikirləriniz doğrudan da burada həkimimizin cavablandırmağı. Bax, bu yayın istisində ona görə canlı yayıma gətirmişəm ki, həkimi. Yayda qoy əziyyət çəkən insanlarımız var ki, onlara ən azından bir köməyimiz dəymiş olsun. Bəs Məhnurə xanım, bayaqları sual verdim əslində. İndi izləyicimizin biri də mənə yazıb ki, Samir bəy, o qulağımdakı səsküy nə ilə bağlıdır? İsrarla soruşurlar. Bunun müxtəlif səbəbləri var da, hə? Bəli, çox səbəblər. Bir yata bilmirik, səs qoymur yataq. Yəni, o yaşdan asılıdır, sonra lor orqanlarının, məsələn, qulaqda bir infeksiya ola bilər, ondan sonra qala bilər, yaxud da ki, qulaq daxili təzyiqin artmasının nəticəsində o, deməli, menier xəstəlikdir, ondan sonra qala bilər, o xəstəlikdən sonra qala bilər, beyin qan devranı, boyun damarlarının sıxılması nəticəsində beyin qan devranı çatmamazlığı əlaməti kimi ola bilər, yəni, müxtəlif səbəblərdə. Olur. Əgər bu eşitmə zəifliyinə də səbəb olubsa, artıq burada, yenə deyirəm, vaxtında müraciət etmək lazım. Çox zaman pasientlər illər keçəndən sonra üstündən bizə müraciət edirlər. Əlbəttə ki, biz onda artıq eşitmə sinirində atrofiya yaranır, sinir hüceyrələrini yeri, belə sinir hüceyrəsi yeganə hüceyrədir ki, onu məhv olandan sonra artıq geriyə döndürmək onu olmur. Yəni, artıq sinir hüceyrəsini öz fəaliyyətini dayandırır. Yəni, burada heç bir atrofiya prosesi gedibdir. Yəni, bunu heç bir şey eləmək olmur. Lakin elə hallarda olur ki, onun intensivliyini azaltmaq olur. Məsələn, elə xəstələr var ki, deyir ki, siz qeyd elədiyiniz kimi başımı yastığa qoyuram, yata bilmirəm. Yəni, o artıq elə dərəcədə biz çatdıra bilirik ki, onu yuxusu normallaşır, intensivliyi azalır ki, artıq onu bəzən hiss edir, bəzən hiss etmir, lakin tam kömək etmək olmur. Əgər vaxtında müraciət etsə, bir il ərzində, yaxud bir neçə ay bundan əvvəl yaranmış səsdirsə, bunu artıq kömək eləmək olur. Tamam. Məhrə xanım, gəlin bir şifa məlumat blokumuza ayrılaq. Şifa məlumat blokundan sonra yenə davam edəcək. Bizlə qalın. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitalıdır. Milan VIP Hospitalı Bakıda, Nərman Nərmanov rayonu, Əhməd Rəcəbli 1/21-də yerləşir. Bu arada, hörmətli tamaşaçılarımız, Milan VIP Hospitalıda icbari sığorta ilə bütün əməliyyatlarınız pulsuzdur. Əgər ki, evinizin divarlarında, ola bilər ofislərdə, restoranlarda, idarələrdə, müəssisələrdə, divarlarda nəm rütubət var. Bu nəmişliyi rütubəti sadəcə silk plaster maya aboyları ilə aradan qaldıra bilərsiniz. Bir paket 4 kvadrat yarım divara tamamən bəsdir. Merinos Xalça Dünyası Sədərək Ticarət Mərkəzində yerləşir. Bilirsiniz ki, ən böyük xalça palaz satılan bir fabrika satış bazasıdır. Hal-hazırda xalçaları dəyər dəyməzinə satırlar və bu kampaniyadan yararlanmaq üçün sadəcə Merinos Xalça Dünyasına başvurmalısınız. Özbəkistandan tərkibi 100% pambıq olan pal-paltarlar, dəsmallar, coraplar, bundan əlavə gigiyenik təmizlik vasitələri də satışdadır. Və burada satılan bütün pal-paltarlar kilo ilə, sonda tərəziyə qoyularaq sizə təqdim olunur. Patron Günəbaxan Tumları da proqramımızın sponsorudur. Azərbaycanımızın tərtər bölgəsində yetişdirilən patron məhsulları ölkənin bütün supermarketlərində var. Alın, dadın. Çin təbəbətindən danışmaq istəyirəm sizə. Bilirsiniz ki, Çindən gəlmiş həkimlər sizin sağlığınızın keşiyində dayanırlar. Ölkəmizdə həm paytaxt Bakıda, həm Gəncə şəhərində, həm də Lənkəran şəhərində fəaliyyət göstərir Çin təbəbət klinikası. Əgər Azərbaycanda ali məktəbə sənəd verib uğursuz nəticə əldə eləmişsinizsə, siz illik təhsil haqqı 400 manatdan başlayan qiymətlərlə Türkiyənin dövlət universitetlərində əyani və qiyabi təhsil ala bilərsiniz. Buyurun, sənədləşmənin vaxtıdır. Hürmətli xanımlar, əgər evinizdə xalçalarınız çirklənibsə, 3 gün ərzində
Sizin xalçalarınızı gəlib evdən götürürlər, aparırlar antibakterial maddələrlə yuyurlar, qurudurlar, paketləyirlər və gətirib evinizə də təhvil verirlər. Mirvari xalı xalça yumaq üçün ən əlverişlisidir. Bilirsiniz ki, Doktor Seyfəddin klinikasında ümumiyyətcən dava dərmandan, iğnədən istifadə olunmur. Burada arı, zəri, qurbağa prosedurları sizin səhhətinizi normallaşdırır. Ümumiyyətcən Doktor Seyfəddin klinikasında tam təbii müalicə ilə sağlamlığınıza qovuşursunuz. Davam edirik, hörmətli tamaşaçılarımız. Bu arada xatırladıram ki, Mirvari Xalça Yuma şirkətində yəni xalçalarınız kvadratı 2 manatdan yuyulur. 2-cə manatdan. Mükəmməl. 3 gün ərzində gəlirlər, evinizdən götürürlər. Aparıb antibakterial maddələrlə yuyurlar. Tərtəmiz gətirib özünüzə təhvil verirlər. Mən çox xalça yuma şirkətləri ilə əməkdaşlıq eləmişəm, amma Məhnurə xanım bunlardan yoxdur. Elə yuyurlar ki xalçaları, elə bil ki mağazadan indi almışsan. Mən orada çalışan Ceyhun bəy başda olmaqla bütün hər kəsə təşəkkürümü bildirirəm. Zənginiz kifayətdir. Zəng vurun, gəlib xalçalarınızı. Bakı, Sumqayıt, Abşeron, ürəyiniz hardan istəyir, hər yerə maşınları var. Gəlirlər, evdən götürürlər. Bu qədər. Artıq demək olar ki, Məhnurə xanım, sizi yola salmaq istəyirəm. Təşəkkürümü bildirirəm. Bu arada yenə də vurğuluyuram ki, Məhnurə xanım Milano Hospitaldadır. Hörmətli tamaşaçılar, gedin. Xəstəlikləriniz varsa, o xəstəliklərdən azad olun. Özünüzü toparlayın, özünüzə gəlin. İnşallah hər şey yaxşı olacaq. Mən reklam blokuna ayrılıram. Reklamlardan sonra mən burada olacağam. Artıq Məhnurə xanım burada olmayacaq. Təşəkkür edirəm doktor hər şey üçün sizə. Sağ olun. Çox sağ olun. Var olun. Sağ olun. Reklamlar. Belə, hörmətli tamaşaçılarımız, bugünlük də bu qədər deyib sizlərdən ayrılırıq. Sabahları eyni saatda, eyni vaxtda yenə də evlərinizdə qonaq olacaq. Allahın verdiyi ömrü çalışın ki, mənalı, sağlıqlı yaşayasınız. Sağ olun, salamat qalın.